Surə-i Bəqərə ayə 213 ta 216. Əuzu billah minəşşeytanirracim. Pənah aparıq Allaha dərgahdan qovulan şeytanın şərirlərindən. Kanən nasu var idi cəmaət, ümmətən bir ümməti vahidə tək. Fəbəsəllah, pəs məbus elədi Allah nəbiyyinə, nəbiləri, peyğəmbərləri və mübəşşirinə, müjdə, bəşarət verən, müjdə verən və münzirinə və qorxudan və ənzələ və nazil elədi məəhum, onlarla bahəm, yəni peyğəmbərlərlə bahəm, kitabə, kitabı bil həqqi, həqqinə, liyəhkümə bərain ki, hökm eləyə, beynən nas, cəmaətin arasında, fima, uzaqda ki, ixtələfu, ixtilaf edirdilər fihi onda və məxtələfə və ixtilaf eləməzdilər fihi onda illa məcər əlləzinə o kəsləri ki, utuhu verilmişdi onlar üçün min bə'di ma caəthum, ondan sonra ki gəldi onlar üçün bəyyinatı möcüzə, aşkar möcüzələr bəğyən, paxıllıq bəynəhum öz aralarında. Fəhədəllah, pəs hidayət elədi Allah əlləzinə o kəsləri ki, amənu, iman gətiriblər. Liməxtələfu, o zatda ki, ixtilaflar vardı fihi onda minəl həqqi, həqqidən bi iznihi, onun izni ilə ya Allahın izni ilə. Vəllahu və Allah yəhdi, hidayət verər mən yeşəu, hər kimi istəyə, ilə sirat-ı müstəqim, düz yola sarı. Əm ya həsibtum, belə hesab elədiniz, ən o ki, tədxulul cənnə, varid olasınız behişdə ya daxil olasınız behişdə. Və ləmma və mövqeyi ki, gətikum, gəldi sizin üçün məsəlun, bir məsəli əlləzinə, o kəsləri ki, xələv, xəlvət elirdilər, min qəblikum, sizdən qabaqçılar, məssəthum, yetişirdi onlara bəsaə, çətinlik və zərraə və zərəl və zolzulu və gümrahlıq, hətta ta inki yəqulər rəsulə, deyirdilər peyğəmbərə, vəlləzinə amanu və o kəsləri ki, iman gətiriblər, məəhu, onunla bahəm, məta nəsrullah, hardadır Allahın köməkliyi ya ha vaxtdır Allahın köməkliyi, əla agah ol, innə nəsrullah, nəsrəllah, həmana Allahın köməkliyi qərib, yaxındır. Yəsəlunəkə, soruşarlar səndən peyğəmbərim, maza yunfiqunə, nə cür infaq elirlər? Qul decinə, ma ənfəqtum, o ki infaq edirsiniz siz, min xeyrin, yaxçılıqdan, fəli valideynə, ata-analarınız üçün, vəl əqrəbinə və yaxın əqrəbalar üçün, vəl yetama və yetimlər üçün, vəl məsakinə və kasıblar üçün, və ibnəs-səbil və yolda qalanlar üçün, və ma təfəlu və o ki əncam verirsiniz, min xeyrin, yaxçılıqdan, fə innəllahə, pəs bilirsiz ki, Allah bihi, onun üçün əlim, alimdir. Kutibə, yazıldı, əleykumul qital, sizin üçün cəng, ya sizin üçün cahad və huvə və o korhun ləkum, ikrah eləsiz onun üçün siz. Və əsa və nafərman olasınız, ən o iki təkrəhu, ikrah eləyirsiniz şeyən bir şeyə ya sövmüsüz bir şeyi və huvə və o xeyrun, yaxçıdır ləkum sizin üçün və əsa və nafərman olsunuz ya sövmüsüz, ən tuhibbu, o iki sövüsüz, şeyən bir şeyi və huvə o, yəni o sövdüğünüz şerrun ləkum, pis ola sizin üçün və ən yələmu, bilir və əntu, Allahu yələmu, Allah bilir və entum və siz la tə'ləmun, bilmirsiniz. Sədəqəllahul əliyyul əzim.